Deməli, bundan önceki videomuzda nə demişdik? Demişdik ki, hər hansı bir say sistemindən, daha doğrusu onluq say sistemindən ikiliyə, səkkizliyə, bir də 16-lığa keçid eləyərkən nə edirdim? İkiliyə keçəndə 2-yə bölürdüm, 8-liyə keçəndə 8-ə bölürdüm, 16-lığa keçəndə 16-ya bölürdüm. İndi isə deyirəm ki, gəlin artıq ikilikdən onluğa keçəyin. Elə bilin ki, əvvəl keçirdim onluqdan ikiliyə, 8-liyə, 16-lığa. Bu rahat verir, düzdür. 2-yə keçəndə 2-yə bölürəm, 8-ə keçəndə 8-ə, 16-ya keçəndə 16-ya bölürdüm. İndi isə əksinə, ikilikdən keçirəm artıq onluğa, deməli 8-likdən keçirəm onluğa, bir də 16-lıqdan keçirəm onluğa. Əksinə, bayaq onluqdan 2-yə keçirdim, onluqdan 8-ə keçirdim, onluqdan 16-ya keçirdim. Belə-belə gedirdim hamısını. Amma burada əksinədir. İndi ikilikdən, bu gün hələ ki bunda ikilikdən keçəcəyik. İkilikdən onluğa keçəndə, əslində hamısında eyni qaydadır, rahatdır. İkilikdən, baxın bu say sistemi hansı say sistemidir? İkilikdir. Çünki ikilik say sisteminin ədədləri hansılardır? 0 və 1. Baxın, görürsünüz, 0 və 1-dən ibarətdir. Ona görə bu doğrudursa, gəlin indi ikilikdən onluğa keçməyi öyrənək. İkilikdən onluğa keçərkən, ona bölə-bölə yox, bunu bölməyəcəm. Üstünə ədədləri sıraya yazacağım. Baxın, 0, 1, 2, 3. Bu formada sağdan sola 0, 1, 2, 3, 4, 5 yazıram. Sonra nə edirəm? Baxın, bunları vururam bir-birinə. Necə yazıram? Baxın, 1 vurulsun indeks. Əsas, belə deyək, neçəni saysam ikilikdə? 2, üstü neçə? 3. Üstünə gəlirəm. 0 vurulsun 2, üstü neçə? 2. Üzərinə gəlinsin. 1 vurulsun neçə? İndi əsas neçədir? 2 üstü 1. Üzərinə 1 vurulsun. Əsas neçədir? 2 üstü 0. Sonra hesabsız gedir. 2 üstü 3 8 deməkdir. 2 üstü 2 4 deməkdir, amma 0-a vuranda elə 0 eləyir. 2 üstü 1 2 də onsuz da, 1-ə də vuranda eyni şey eləyir. Üzərinə 2 üstü 0 neçə eləyir? 1 eləyir. 1-i də 1-ə vuranda 1 eləyir. 8 2 10, bu da 1 11. Baxın bu formada oldu. Nə deməkdir? Bir də deyirəm. İkilik say sistemindən onluq say sisteminə keçirəm. İkilikdən onluğa keçirəm. Onluğa keçirəm. Yenədim. İkilik say sistemi dəyərək götürürəm. 0, 1, 5, 2, 1. Yanlışdır. Niyə? İkilik say sistemində 5 olmaz. Çatdıra bilərsiniz. İkilik say sistemi ədədləri hansılardır? 0 və 1. 2 dənə ədəd var. 0 və 1. İndi, məsələn, 0 və 1-lərdən ibarət olan birinə yazıram. Məsələn, 1, 1, 1, 0, 1, 1, 0. Bu neçən say sistemindir? İkilikdir. Deyir, keçir bunu onluğa. Yadımızdadır. Onluqdan digər say sisteminə keçəndə nə edirdim? Bölə-bölə gedirdim. 2-yə keçəmsə 2-yə bölürəm, 8-yə keçəmsə 8-ə bölürəm, 16-lığa keçəmsə 16-ya bölürəm. Burada isə ikilikdə verib. Deyir ki, indi bunu keçir onluğa. Ona nə edəcəm? Üstünə yazıram. 0, 1, 2, 3, 4, 5, 6. Davam eləsəydim yazacaqdım 7, 8, amma yox da lazımdır dedim. Ona görə elə bu qədər yazıram. Sonra nə edirəm? Başlayıram vurmağa. Baxın, 1 vurulsun. Əsas neçədirsə 2, üstü də bu yazıram, 6. Üzərinə keçirəm bunu, 1 vurulsun, əsas neçədir 2, üstü neçə 5. Üstünə 1 vurulsun, əsas neçədir 2, üstü neçə 4. Üzərinə 0 vurulsun, əsas neçədir 2, üstü 3. Üzərinə, buradayım da düzdür, 1 vurulsun. Əsas neçədir? 2, üstü 2. Üzərinə 1 vurulsun. 2, üstü 1. Üstünə 0 vurulsun. 2, üstü 0. Şu, bunu hesabsız gelir. Bunu artıq hesabını deməyəcəm. Bir də, məsələn, başqa bir tipdə olsa, yəni eyni bir şeydəsində, məsələn, verib 1, 1, 0, 1, 1. Bu neçə say sistemlədir? İkilik. Deyir, bunu keçir onluğa. Neyə necəksən? Yenə üstünə yazacaqsan 0, 1, 2, 3, 4. Sonra hesab etsən. Necə hesab etsən? Son olaraq deyirəm. 1
vurulsun. 2 üstündə neçə? 4. Üstə gəlinsin. 1 vurulsun. 2 üstündə neçə? 3 üstünə. 0 vurulsun. 2 üstündə neçə? 2 üstünə. 1 vurulsun. 2 üstündə 1. Üstə gəlinsin. 1 vurulsun. 2 üstündə 0. Yəni sadəcə bunları bunu vurursan əsasa, onun üstünə gətirsən yuxarıda yazılanı. Sonra hesablayırsan. 2 üstü 4 16 eləyir, 2 üstü 3 8 eləyir. Üzərinə bunun cavabı 0 eləyir, çünki 0-a vurmasan. Üzərinə 2 üstü 1 2 eləyir, üzərinə 2 üstü 0 da 1 eləyir. O da 1-ə vuranda elə 1 eləyir. 16 8 24 25 bu da eləyir 27. Yaddan çıxarmırsınız. Hər hansı bir ədədin üstü 0-dırsa, o 1 eləyir. Hər hansı ədədin üzəri 1-dirsə, elə ədədin özü eləyir. Bunu unutmursunuz. Deməli, öyrəndik. İkili sayı sistemində verilmiş ədədin onluğa keçidi. Onda nə edirsiniz? Əgər sizə ikili sayı sistemində verirsə, üstünə 0, 1, 2, 3, 4 formasında yazırsınız. Artıq bu ikili sayı sistemindədir. Bunu keçirdirsiniz sizə, tutalım onluğa. O zaman nə edirsiniz? Deməli, qısaca yenə də dedim. 1 vurulsun. 2 üstü neçə? 4. Üzərinə gəlinsin. 1 vurulsun. 2 üstü 3. Üzərinə 0 vurulsun. 2 üstündə 2. Üzərinə 1 vurulsun. 2 üstündə 1. Üzərinə 1 vurulsun. 2 üstündə 0. Yəni sırf bunu aqlasas qaydasın. Üçün hər şey rahat olacaq. Sadəcə bunu götürürsünüz. Burada ədədi vurursunuz nəyə? Bu indeksdəki ədədin üstün bura yazılanı. Sonra hesablayırsınız gedir.